Sentyabrın 6-sında Hyatt Regis Otelində Bakı Şəhər Təhsil İşçilərinin yeni tədris ilinə həsr olunmuş konferansı keçirilib. Bakı Şəhər Təhsil İdarəsinin rəhbəri Nailə Rızaqılıyeva məktəbə qədər təhsil sahəsində görünən işlər və mövcud problemlərlə bağlı hesabat verib. O, bu sahədə mövcud problemlərin olduğunu deyib. Rızaqılıyevanın sözlərinə görə, bu təhsil idarəsinin tərkibində 309 məktəbə qədər müəssisə fəaliyyət göstərir. Bu müəssisələrdə uşaqların sayı 31.037 nəfər təşkil edir. Bununla belə, Nailə Rızaqılıyeva məktəbə qədər hazırlıq kurslarından orta məktəblərə gedən şagirdlərin az olmasından narahatlığını ifadə edib. Təəssüflə qeyd etmək istəyirəm ki, Bakı Şəhər Təhsil İdarəsinin tabeliyində olan məktəblərə birinci sinifə gedən uşaqların yalnız 25% məktəbə hazırlıq qruplarından gedir deyə Nailə Rızaqılıyeva qeyd edib. O həmçinin məktəbə hazırlıq qruplarının şəbəkəsinin genişləndirilməsinə mane olan səbəblər barədə də danışıb. Onun sözlərinə görə, Bakıda olan 309 uşaq bağçasında mövcud qrup otağının 1009 ədədi təyinatı üzrə istifadə olunmur. Otaqlardan istifadə olunmamasının səbəbi 38-nin təmirsiz olması, 700-ünün də məcburi köçkünlərin məskunlaşmaları, 271 otaqda isə təhsilə aidiyyatı olmayan təşkilatların yerləşdirilməsidir.